Hemen başlıyor. Evet. Başlayalım da. Görüntü var mı? Aydın görüntü geldi. Olan da değil. Geldi. Geldi. Birinci problem. Neçe? Mem 2. Test 1'de 2. Test 1'de 2. Bir de var. Bir var mı? Mende. Yaxdı bir. Yaxşı. 2'den başlayalım. Tərkibində 40% qarışığı olan 2 kilogram piritdən alınan sulfat turşusundan neçə litr 0,5 mol böl litr qatlıqlı məhlul hazırlamaq olar deyil. Bu məsələni həll eləmək üçün bunu aparaq bizim emalatxanamıza, necə deyirlər, gətirdik bura. Bayaq ki, qrup mən yazdıqlarımızdır. İndi burada nə edirik? Birinci olaraq piritdən sulfat turşusu almalıyıq, sonra da həmin sulfat turşusundan məhlul hazırlamalıyıq. Bunun üçün mən bu reaksiya şablonundan istifadə edirəm. Reaksiya şablonumuzu gətirdik və başlayırıq piritdən sulfat turşusu almağa. Pirit bilirsiniz ki, ferium S2-dir. Ferium S2-dən sulfat turşusu alanda sadəcə 2 xətt qoyub yaza bilərsiniz ki, H2SO4. Bunu keçən və qrupda izah eləmişdim səsinə. Dedim, burada əsas məntiq ondan ibarətdir ki, kükürd atomlarının sayını qoruyasız. Yəni, sağda da 2 kükürd olsun, solda da. İndi, biz bu hesablamaya birbaşa başlaya bilərdik. Maddəmiz saf olsaydı. Maddə qarışıq olduğu üçün bizdən əlavə hesablamalar tələb olunur. Bizə deyir ki, tərkibində 40% qarışıq olan 2 kilogram kükürd. Əvvəlcə yazırıq ki, 2 kilogram bərabərdir 2000 qram. Çünki biz qramla işləyəcəyik, bilirsiniz bunları. İndi burada 40% kənar qarışıqdır. Siz də yazsınız ki, 100%, yəni bütün hamısı uyğundursa 2000 qrama və bu zaman burada 40%, yəni bizim axtardığımız hissə 40% uyğundur x qrama. Bunu hesablayın deyin. 800 çıxdı. 800. Bu 800 qarışıqdır. Bu 800 qram qarşısına yazdım ki, qarışıq. Bəli. Bu 800 qram qarışıqdırsa, o zaman mən 2000-dən çıxaram 800-ü. Və buradan da qalar 1200 qram ferium S2. Bu bizim axtardığımız maddənin miqdarıdır. İndi bu ferium S2-nin miqdarını buraya yaza bilərəm. Ferium S2-nin üzərinə yaza bilərəm ki, 1200 qram. Aha. 1200 qram sulfat turşusunun üzərinə gələrəm, yazaram. Nə qədər aldığımı bilmirəm. Amma mən buradan deməli qatılıq hazırlayacağım. Yəni belə deyək də mol böl litr qatlıqlı məhlul hazırlayacağım deyə. Mən istəyirəm birbaşa molla tapım. Niyə molla tapım? Çünki mən molla tapsam bu molar qatlıq mol böl litrlə işləyir axı. Sonra qramı mola çevirməli olmaram. Fikrim çatır yoxsa bir də izah edeyim? Ben yine deyirəm. Mən burada qramdan da tapa bilərəm sulfat turşusunu. Hə, sulfat turşusunu qramdan da tapa bilərəm. Sonra qramı mola çevirib molar qatlıqda işlədə bilərəm da. Amma buradan birbaşa molla da tapa bilərəm onu. Gəlin molla tapaq. Yazaq x mol. Aşağıya düşdük. Qramın altına qram. Ferium S2-nin miqdarı 120 qram. Getdik bunun aşağısına, əmsalına görə yazdıq 2 mol. Buradan getdik, x bərabər oldu. Neçə mol oldu? Deyin cavabı. X-ımız 20 oxşuyur. 20. Hə, 20. Hə, 20 mol. Ay, deməli, mən 800 nə hesablamışam, bunu? Hə, indi devam edək. Deməli, bizə deyir ki, S bərabər olmalıdır 0,5 molyara. Nünün miqdarı və yazdıq, yəni yazaq. Aha, nünün miqdarı bərabərdir 20 mola. Neçə litr məhlul? V də bərabərdir, dəqiqə, V də bərabərdir. Olsun bizdə sual, bilmirik onu. Və buradan da bilirsiniz ki, nü S bərabərdir. Nü böl V.
S deməli bərabərdir mü bölünsün V-yə və bu düsturdan biz nəyi çıxardırıq? V-ni. V də bərabərdir nü bölünsün nəyə? S-yə. Düz mü? O da bərabərdir. Nümüz 20-dir. Bölək bunu nəyə? Bəlkə nəsə düz getmir. Bir dənə siz baxın. Mən burada 20 böl x bərabər olan sıfır komanda 5-ə də deyil. Yaxşı. Birbaşa təlinin üzərinə yazaq. Mənim üçün problem yoxdur. Deməli, S bərabər nü böl V-dirsə əgər, S-nin qiymətini biliriksə 0,5 bərabər olar. Nü-nün qiyməti 20-dir, bölünsün. V-nin qiyməti də bilmirik, X-dir. Buradan X-in qiymətini çıxaraq, X neçə olar? 40 olur da. O da 40 oldu, bəli. O da oldu 40, bu da oldu gram. Sorry, 40 litr. Litr. Sual var? Bu sualı səhv götürmüşəm. Onda 11 düzmə olur. 10 düzmə olur. Düzəlmişəm. Mənim üçün problem deyil. Yəni, yenə deyirəm, mənə cavablar əhəmiyyətli deyil. Çünki cavab səhv də ola bilər. Misal üçün, bu güvənin testləri var. Sizə sinifdə verirəm, işləyirsiniz. Orada özünüz görürsünüz ki, cavabların bəziləri səhvdir. Mənə həll lazımdır, üsul lazımdır. Yaxşı mı? Sonra... Neçə baxırıq? 3. Bir zəhmət bunu da özünüz yazın da. Olmaz mı? Burada da faizdir. Baxaq da. Bu çox asandır. Bunu yazıb qrupa atarsız da olar. Olsun mən. Çünki burada eyni prosesdir. Baxın, mənim elədiyim kimi eləyirsiniz. Prosto axırda şeydir. Mən molar qatlıq tapdım. Siz faizi qatlıq tapmışsınız. Omega. Sual var. Yazmışam. Rəna, problem varsa de. Yaxşı mən. Yaxşı, əla. Sonra gedək. Mənim bir dənə 4-ə baxaldı. Zəhər sualda, amma mən səhv yazmışam. Baxaq 4-ə. Reaksiya daxil olduğu maddələr, sulfat turşusu, pilus, pilus. Hə, bəli, kim izah eləmək istəyir? Yoxdur heç kim, yaxşı. İzah edən yoxdursa özün baxın. Yoxdur. Görünür hamıya çətin gəlib. Deməli, doğru olanı müəyyən edin deyir. Sulfat turşumuz əvvəlcə qeyd edirək ki, qatı sulfat turşusudur. Özünüz bilirsiniz ki, qatı sulfat turşusu, deməli, mis oksidlə, yəni belə deyək, daha metal oksidləri ilə reaksiya daxil olmalıdır. Yəni bunun plus olmalında bir dəqiqə mən doğru olanlar, burada doğru səhvi hardan seçirəm? Bir də bunu mən aydınlaşdırım özüm üçün. Hə, yuxarıya nəzərən aşağını seçirəm. Okey, onda dəyişdirək istiqaməti. Deməli, mis oksidi qatı sulfatla və qatı xloritlə, daha doğrusu xloritlə reaksiyasına plus qoyub. Bilirsiniz ki, metallar özləri girməsələr də metal oksidləri xlorit turşudan reaksiyaya girirlər. Yəni, bu gördüyünüz reaksiyaların hər ikisi doğru bir reaksiyalardır. Burada problem yoxdur. İndi karbona gəlirik. Deyir, karbon sulfat turşusu reaksiyaya girmir, amma H-klorla reaksiyaya girir. Bura nə deyək? Deməli, qat sulfatla reaksiyaya girməməsi. Qat sulfat turşusu bilirsiniz ki, belə deyək, daha ağac kəpəyidir, belə deyək, bu kimi maddələri alışdırır. Yəni, əgər biz karbona ağac kəpəyi desək, onunla reaksiyaya girməli idi. Amma, yəni, necə girməli idi? Karbonu oksidləşdirib CO2 əmrə gətirməli idi. Burada H-klordur. Karbon H-klorla reaksiyasına bu plus qoyub ki, bu heç vaxt ola bilməz. Karbon H-klorla reaksiyaya girmir. Ona görə iki səhvdir. Doğru olanı müəyyən edin deyil. Biri götürmüşük, ikini götürməmişik. CO2 ilə qat sulfat turşusunun nə işi ola bilər? Çünki CO2 turşu oksididir, qat sulfat turşusu da turşudur. Bunun çıxı qoyulmağı normaldır. CO2 ilə H-klorla nə işi ola bilər? CO2 də turşudur, H-klor da turşudur. Bu J səhvdir, yəni 3 də səhvdir. Kükürdün sulfat turşusuna reaksiyaya girməyi doğrudur. Kükürdün H-klorla reaksiyaya girməməyi də doğrudur. Və deməli, burada cavabımız olur 1 ilə 4. Bu da olmalıydı A variantı. Əgər bir problem varsa, deyim, baxaq. Hə, necə? Başa düşdüm mən.
Sonra. Neçə baxırıq? Sonra 5. Mən 7 de yazamam. 8. Bir an 5'e 5. baxaq gedək. Hansı qabdan hidrogen qazı ayrılır? Kimse izah edir, yoxsa özüm baxım. Yoxdur izah. Yaxşı, özüm baxıram. Duru turşularla nitratdan başqa metallar, aktiv metallar ve orta aktiv metallar hidrogen ayırırlar. Deməli, bir doğrudur. İkinci, natrium qat sulfatla reaksiyaya girsə əgər, qat sulfat turşusu özünüz bilirsiniz ki, hidrogen ayırmır. Ona göre de iki nədir? Hidrogen qazı ayrılmayandır. Yəni iki bizə lazım deyil. Natrium hidrit su ilə reaksiyaya girsə, natrium OH plus H2 alınır. Ve deməli buradan da hidrogen qazı ayrılmış olur. Yəni hidrogen qazı hansı qablarda ayrılır? 1 ve 3 qablarında. Bu da E variantı. Ha, tamam. Sonra neçə dediniz? 7. Yetdi. Biraz siz de müdaxilə edin. Yani imkan olan halda siz de izah edin. Yani ben çok yorulmuyum. Yorulanda dersin tadı kaçırır. Yaxşı. Yetti. Bunu kim izah eləmək istəyir? Ben burada kükürdən de oksigen, kükür dioksitlə de oksigen reaksiyaya girirdi. Çünkü kükürdən oksigen reaksiyaya girəndə SO2 alınır, dioksitlə de reaksiyaya girəndə SO3 alınırdı. Bəli, nə problem olub ki bəs burada? Olmayıb ki. Şey. Cevap orada C Ama oldu. sabahın dediğine göre C variantıdır. Hem kükürt hem kükürt dioksit reaksiyonu daxil olan madde. Bəli, doğrudan da C olmalıdır. Düzgün cevabı da C variantı yazıyordu. Bəli. C. Sonra Ben növbəti problem. 8'i Neçə baxırıq? 8'i başa çıkardım. Anyonu tayin eden kaçıyorum falan. Aha. Deməli bunu Ha, ben de buna bakacağım. ha, bu şeydeydi. 8'in sınıf programının içindeydi. Deməli, kationların təyini adında bir cədvəl var idi. Size 1000 dəfə dedim ya, bu cədvələ baxın, o cədvəli öyrənin. Videonun içinde de var idi. Hansı kationu hansı anion təyin edir diye. Yox idi o. O kationların təyinini mən qeyd edirəm. O cədvəli tapıb tezden atacağım qrupunuza. Bir tek mən zapiskamı götürürüm. Bir dənə onu yazdım. Bir dənə bu zapiskaya qeyd edirəm onu. Bunu sonra sizin qrupunuza tezden atacağım. O cədvəli öyrənərsiniz, əzbərləyərsiniz. Mən tapşırığı izah edəcəm. Bir dəqiqə. Ne idi kationların təyini sizin için? Kationların təyini. Oldu. Onu skan edib kitaptan atacağım qrupunuza. Baxarsınız. Deməli, anion S'dir. S'i təyin eləmək için kation axtarırıq. Ve bir de SO4'dir. SO4'ü de təyin eləmək kation axtarırıq. Bu ne demek? Yani ki, elə bir maddə axtarırıq ki, kükürtlə görüşəndə hər hansı bir xarici əlamət ortaya çıxsın. Məsələn, rəngi dəyişsin, qaz ayrılsın və s. Və bu hansın da ola bilər. Əgər kükürtdən söhbət gedirsə, misin sulfidinin qara çöküntü olduğunu bilirəm. Deməli, burada misdir. SO4-dən söhbət gedirsə, barium SO4-ün ağ çöküntü olduğunu bilirəm. Deməli, burada da bariumdur. Cavabımız B variantı. Kim aydın deyil? Aydın. Aydın. Sonra. Növbəti problem. 9. 9. Kimse izah edir, yoxsa özüm başlayayım. Ben de 9 görünmedi. Ekran görünmür sizde. Ekran dondu. Donu. Geldi Donu benim. ama donu Geldim. değil. Ha, ekran görün. Yaxşı, özüm başlayıram. Eğer izah edilmişsinizsə. Hansı reaksiyada qaz sulfat turşusu götürülüb? Siz bilirsiniz ki, qaz sulfat turşusu hidrogen ayırmır. Deməli, hidrogen ayrılıbsa bir də qatı olmayıb, duru olub. Bunu çıxdım. Siz bilirsiniz ki, pasiv metallar duru turşulardan hidrogen çıxara bilmir. Ümumiyyətlə, duru turşularla reaksiyaya girmir. Əgər mis sulfat əmələ gətirə bilibsə, deməli bu turşu qatı ola bilərdi mi, yoxsa duru? Katı. Qatıdır. Şey, burada qat sulfat turşusu götürülüb. İki Katı. lazımdır. Ve dəmir bilirsiniz ki, duru turşuda iki valentli olur. Qatı turşuda valentliği daha da artır. Olur iki valentli. Əgər ferium SO4-də dəmir iki valentlidirsə, bu turşu qatıdır, durur.
Qatı. Qatı olsaydı 3 olardı. Axı, bayağı özüm dedim. Hə, duru olanda olursa durutdan. Doğru. Bir şey yadda saxlayın. Bu təkcə dəmir üçün belə deyil. Bir çox metallar turşuların durusu ilə reaksiya girəndə aşağı valentli işlədilər. Qatısı ilə reaksiya girəndə yuxarı valentli. Bunda obyektiv səbəbi var. Deməli, siz valentliyi artırmaq üçün atomun daxilində daha çox həyəcanlanma yaratmalısınız ki, yəni daha aşağıdakı elektronları rabitəyə cəlb edəyəsiniz. Daha başa düşürsünüz. Və duru turşu bunu bacarmır. Ona görə də elementin valentliyi yalnız sərt reaksiya şəraitlərində artır. Məsəl üçün, biz bilirik ki, küşürd oksigen ilə adi şəraitdə yananda SO2 əmələ gəlir. SO2-nin əmələ gəlməsi üçün təzdən SO2-ni vanadium 2O5 katalizatorun iştirakında əlavə oksigenlə oksidləşdirirlər. Görürsünüzmü, reaksiya nə edirlər? Sərtləşdirirlər şəraitini. Yəni, reaksiya şəraiti sərtləşməsə, elementin valentliyi artmır. Bura aydındır. Bu dediyim məlumat bir çox yerdə qarşınıza çıxacaq. Yəni, belə soyuq yanaşmayın buna. Çünki, misal üçün, baxın, bir nümunə də deyim. Kükürd hidrogenlə reaksiya girir. Adi şəraitdə. Adi şəraitdə deyəndə kükürdü biraz qızdırırlar da. Reaksiya, yəni, yetərincə mülayim bir şəraitdə gedir. Kükürd olur 2 valentli. Kükürdü oksigendə yandırırlar. Reaksiya biraz sərt şəraitdə gedir. Kükürd olur 4 valentli. Kükürdün yanmış SO2-sini təzdən oksigenlə reaksiya verirlər, SO2 alınır, reaksiya şəraiti daha da artır və kükürd olur 6 valentli. Yəni bir şey başa düşün, reaksiya şəraitini nə qədər sərtləşdirirsinizsə, valentli o qədər artır. Və burada bir şey də var, onu da deyim, reaksiya girdiyi element də burada təsir edir. Yəni, misal üçün, bir element bir zəif oksidləşdirici olar, bizim kükürdü o qədər yüksək oksidləşmə dərəcəsində qaldırmaz. Bir başqası olar, onu maksimum oksidləşmə dərəcəsinə birdən-birə qaldırar. Misal üçün, oksigenlə kükürd reaksiyaya girir, kükürd olur 4 valentli. Bir başqa reaksiyada da SO2-də. Amma florla kükürd reaksiyaya girir, SF6 alınır, kükürd birdən-birə qalxır 6 valentliyə. Gördünüz mü? Reaksiyaya girən reagent aktiv olduqca, element də maksimum valentliyinə doğru qovulur. Bu dediklərimlə bağlı sual var. Yoxdur, sual. Əla. Növbəti problem. Yəni, bunun cavabı nə oldu? Bir dənə bunun cavabını deyək, sonra keçək. Sulfat turşu götürdük, getirdim də. Yalnız 2 oldu. Qatı turşu, bəli, yalnız 2 də götürülmüşdü. Doğru, sonra. Neçəyə baxırıq? 20% qarışıq olan 300 qram piritdən 3 mol sulfat turşu aldım. Aha, çıxım. Çıxım məsələsinin videosunu zəhmət olmasa qrupa ataq bilməyənlər üçün. Bilirsiniz ki, deməli, çıxımın videosu mən bir dənə hara girim. Deyəm, buradan bura girək. Buradan da çıxımı axtaraq. Çünki bu çıxım unutduğunuz bir şeydi. O dəqiqədə qarşınıza çıxdı. Deməli, çıxım. Bəli, nəzəri və praktik çıxımın hesablanması. 17 dəqiqəlik video. Əllərinizdən öpür ki, məni izləyin. Deyə. Ctrl V, Enter. Belə. Sual var. İndi gəlin davam edək. Təkimində 20%. İndi burada bir məsələ var. Baxın, burada həm çıxım var, həm də ki, qarışıq var. Yəni, bu ikisi birləşib bu məsələnin içində. Gəlin, görək bunu necə eləyəlik. Çıxımın videosu düşdü qrupa. Bəlməm. Əla. Yenə də bu şəbul olunur. Mən bunu deyim də həllətləyəm. Yox, elə mən bunu... 20%-ni tapaq. Bəli, mən bunu yazsam yaxşıdır. Yox, 380%-ni. Çünki burada mən 380% priti sulfada bərabərləşdirəcək. Sonra 120 qramdan neçə 2 mol alınırdı? Məncə 120 qramdan 2 mol alınırsa 380%-dəki neçə qram alınar? Neçə mol alınar? Onu hesablayırıq. Sonra alınan molda 3 molun neçə faiz olduğunu hesablayırıq. Bəli. Fikirlər doğrudur. 300 qram vururuq 20%-ə. Burada nə alınır? 60? 60 qram.
20% vuranda 100'e de bölürsünüz de. Yani ta onu ben uzatmadım. 60 gram. 300 gramdan da çıkırsınız 60 gramı. Buradan da alırsınız 200 gram. Bu bizde ne oldu? Pirit oldu da. FeS2 oldu. Yeni geldi reaksiyonun üzerine. Devamı oradadı. Devamını buradan yazacak. Bu reaksiyon kalsın. Da problem yoktu. Demeli piritten 3 mol sulfat turşusu alınıp. Ne güzel. Bəs biz görev ne almalıydık? Biz buraya yazacak 240. Biz nezere çıkımı özümüz tabakta birinci. 240 gram. Ve buradan alınır sulfat turşumuz. X mol. Şu aşağı. Burada yazdık. Demeli pirit bize verilib 120 gram. Burada da 2 mol yazdık. 2 mol. Tak. Buradan x beraber oldu. 120 ile 240 x'a getdi. Alınan cevabı da 2'ye vurduk da deyirsən. Düzdür mü? O da eləyir 4 mol. Buradan 4 mol. Ve siz 4 mol almalıydınız. Alsaydınız 4 mol. Bu olardı neçə faiz? 100 faiz. Ama maalesef onu alabilmemişsiniz. Ağlar deyir ki almışıq 3 mol. 3 molda olur x faiz. O da 75. X de beraber neçə? 75 faiz. 75. Çıxım. Sual var. Ben. Bu müəllim o 75'i götürəcək indi yoxsa 25'i? Aha. Onda sən çıxım videosuna mütləq bax. Çünki çıxım məhsuldur. Yəni alınan hissiyə çıxım deyirəm. Alınmayan hissiyə yox. Hə, tamam. Hı-hı. O videoya mütləq baxın. Yəni görürəm yadınızdan çıxan şeylər var. Sonra neyə baxaq? Neçə baxırıq? Ben bir dakika 12'ye. Reaksiyaya giren maddelerin mol sayı. Aldın hesabı 2 mol sayı. Ben bunu da almadım. 12'ye bakıram ben. 12 yazılası da ona göre kimse izah etsin demirəm. Çünkü onu da ben yazmalıyam bunu. Yaparak hazır yaparak yazaq. Ben bu 12 niye? 12'ni ben tam anlamadım. Bu hiçbir şeyden artık kalmadı. Nete reaksiyaya girebilir. Nisbetleri hiç uyuşmur. Elbet ki birinden artık kalır da. Abasova yani. Ama kalmış yarısı. Ben biri çatmır ola. Ben bölgünden götürdüm. Kiçiğinden götürmedim. Ki bölgüm 10 saniye beraberleştirdim. Onda da artık kalır. Gözde bir deyge. Tənlik yazaq. Belki sen görmediğin neyse tənlik de var. Ve yazaq H2S. Üstüne gelək O2. Deyge. O2 yazaq. O2. Buradan alırsınız demeli SO2. Üstüne gel ne? H2O. İtak. Burada əmsalları zəhmət olmasa deyin. Mən yazım. Həmsallaşdırmısınız mı? Yani burada 12 falan böyle bir şeyler olur değil mi? 11 olur. Baktım ben küçük. 11 ha. Değil mi Ali? Hem de sen ne diyeyim? H2S plus O2, S2 plus O. H2S plus O2. Tamam. Ben 2... Yok hayır bu değil. 2 H2S'di, 3 O2'di. 2S O2'di, 2 H2O'du. Hansı kalkülatör işlersen? Ne kalkülatör mühendim? Google'dan baktım. Al aldı. Demek burada 2, burada 4. Kaş o Google'u imtihanı da koyardılar. Demek ki işte burada. Düz geldi mi? Bakın görün ekrana bir dene. Hemen düzüldü. Ta Google deyirsə düz olardı. Neyse Google'dan bakmayın. Çalışın özünüz eləyin. 2'nin 2'ye 4. 2'nin 2'ye 4. 2 orada. 2 orada. 3, 2, 6. 2, 2, 6. Düz. İndi. Burada reaksiyaya girir. 2'nin 3'e. Reaksiyonun alınan SO2'nin mol sayı bilinmir. Reaksiyon tam gelir ve heç bir maddeden artık kalmır. Hə, doğrudur. Düz deyir. Eğer heç bir maddeden artık kalmır deyirsə. Bu
Biz HKS'e göre bir hesaplama yaparaq. Deməli, buraya yazıq 6 mol. Mənim şübhələndiyim bir şey var. Ay yox, alınan SO2 deyirdi. Yəni, bəlkə də deyirəm SO2 sonra oksigenlə reaksiya girir. Ona görə oksigen qalmır. Ona görə də bir dənə bunu öyrənmək için bu oksigeni bir özüm hesablayayım. X mol. Düşdüyü aşağı burada 2 mol olsa, burada olmalıydı 3 mol. Üzmü? 3 mol. Və buradan X'in qiymətini tapsaq, X bərabərdir. Hə, neçə? 9. Bəli. 9. Deməli, doğrudan da məsələdə problem var. Mən düşünürdüm ki, oksigen artıq qalar. Sonra alınan SO2 təzdən oksigenlə reaksiya girer, başqa bir şey əmələ gətirər. Üzəri SO3. Amma görürəm ki, reaksiyanın şərtində doğrudan problem var. Və biz hesablamamızı buna görə yox, aparmalıyıq oksigenə görə. Yəni, buraya yazaram X mol. Deməli, buna yazıram. Deməli, 5 mol. Bura deyimirəm və keçirəm irəli. Burada da bir iki şey yazacağım. Alınan SO2-ni deyir mənə. Y mol. Və düşürəm aşağı. Bir dəqiqə. Burada yazıram 2 mol. 2 mol. Tak. İndi X-i tapa bilərik. 3-ü 5-ə, 2-ni 5-ə vururuq. 10. 10 bölü 3, yəni kəsirlən düşür, o heç bizə lazım da deyil. 10 bölü 3 kimi qalsın. Bizə səs Y lazımdır. Y də bərabərdir. Y bərabərdir. Deməli, 5-i vurduq 2-yə. Aa, nə oldu? Yenə kəsirə düşdü ki. O da 13. O da, hə, o da 10 bölü 3. Yəni biz nəyi Hı. oxumuruq orada? Reaksiyaya girən maddələrin mol sayı H2S, oksigen 6, 5. Doğru. Alınan SO2'nin mol sayı bilinmir. Reaksiya tam gedir ve heç bir maddədən artıq qalmır. X-i hesablayın. Əgər bu reaksiya O heç tənliyimizdə bir düzdürsə. maddeden çok. O ifadə səhvdir. O heç. O mən də görürəm. Bir dən burada baxım. 2, 2, 4, 2, 2, 4, 3, 2, 6, 2. Onlar düzdür. Və oksigen... Oksijen 3 olanda bu 2 olur. Oksijen 5 olsaydı bu olardı. 5, 2, 10. Bu 2 olanda bu 3 olur. Bu 6 olanda bu 9 olur. O da inatam. Aa, fişo. Okey. Okey. Çattım. İndi çatdı. Deməli, burada biz tam yanma aparmıyor uşaqlar. Baxırsınız mı? Reaksiya tam yanmaya çatmır. Yani, natamam yanma aparırıq. Natamam yanmanı bilirsiniz mi? İndi deyəsiniz. Əməli. Bəli. Natamam yanma aparırıq. Natamam yanmada böyük ehtimal ki şeyin bir qismi yerdə qalacaq, oksigen bir qismi. Və sonra mən onu digər məqsədlərim üçün istifadə edə biləcəm. Bir də natamam yanma ilə yoxlayaq. Natamam yanma tənliyinin nə misalları zəhmət olmasa? Deyim deməli. Deməli. 2, 1, 2, 2. 2, 1, 2, 2. Tamam, 2. 1 2 Şükürdeki yazısı. 2 1 ha 2 2. Olsun ben 1'de yazdım. Şimdi sileceğim onu. Aha, bir şey. 2 1 2 2. Bu bunun emsalları. Natamam yanma olan da 6 5. Aslında burada da düz gelmiyor şu anlar. Yani Ekran gitti. nece? Ekran gitti. Ekran gitti. Ha. Oldu. Əslində burada da düz gəlmir. Üzünə baxan kimi bilinir ki, 6 HKS-i yandırmaq üçün lazım idi mənə. Yox, düz gəlir. Dayan, gəlir. Gəlir. Nəhayət ki, gəlir. Bir dəqiqə deyən. Düz gəlir. Bax, deməli 6 buraya yazacaq. Buradan gedəcək oksigen üzərinə yazacaq. Deməli, X mol. Altına düşüb yazacaq. Burada 2 mol. Burada da gedib yazacaq 1 mol. Və belə. Kadar Necə? 3 çıxacaq. 3 çıxacaq, doğru. Buradan x'imizi tapacağıq. X bərabər olacaq 3 mola.
Aydındır. Bu hazır. İndi ben bu kükürdü, alnı kükürdü, oksigenle reaksiyon yapacağımız. Doğru. Bak Yok, hayır, dediğim alnı gibi. oksigeni kükürdü. Alınan oksijeni yok, artık kalan oksijeni. 3 Ha. mol bu neydi? Oksijeniydi. Ben küçük yazacağım. 3 mol oksijen. Demek ben evvel ne götürmüştüm? 5 mol. Sıkılsın 3 mol. Buradan da alınan ne kadar? 2 mol. O 2 kalıktı. O 2. Aydındı niye? Bu bizim reaksiyon kalan kalıgımız. İndi aldığımız kükürdü. Bundan yandırmalıyız. Aldığımız kükürdü oksijenle yandırmalıyız. İndi burada bir mesele var. Bakın kükürdü 2 mol kalıp düz değil mi? Ama bu 2 mol kükürdün hamısı yanabilmir axı. Çünkü şey çatmır. Oksijen çatmır. Başa düşürük. Bir dakika. Bir dakika. Bunu koyaq bura. Aysol. Alınan kükürdün hamısı yanabilmir. Nitelliği de değiştireyim. Yazak ki S üstüne gerek O2. Alınır buradan SO2. Tak. Bu hazır. Bunu biraz uzaklaştıraq ve ha. Ne kadar kükürdüğümüz alınıp reaksiyadan? 2 mol. Şimdi bu 2 mol hamsı yandırma oksijenin var mı? Yoktu. Ona göre de ben yazıram ki 1 mola göre. Ve esas oksijen de burada. Yani oksijene göre halledildi bütün meselelerimizi. Oksijen 2 moldu. Yazdık. 2 mol oksijen. Bu 2 mol oksijenden ne kadar SO2 almalılar. SO2'nin üzerine yazdık x mol. Ve aşağıya düştük. Aşağıda da bilirsiniz ki burada olur 1 mol. Burada da olur 1 mol. Uzun sözün kısası burada x beraber olur 2 neye? Mola. Eğer her şeyi düz hesabladıksa bu reaksiyada cevap 2 olmalıymış. Bu da C variantı. C düzdü mü uşaklar? Baksana Ali, neçinci sual oldu bu? Bu 12. Ben düz mü? ben. Demek bu sualı olimpiyatada polunu gözlüyün. Bak belə sual size mutlak düşecek. Bak bu yaxşı sualdı. Necə deyirlər bu sualı Ali'nin çerçeveye de salın. altında grupta. Asın divara. Necə? Ali'nin altında grupta. Ben de ekran gitti, gelmir Ali'de. Olsun Unutmalı. sıkıntı yok. Ben atıram halini grupumuza. Bunu bağlayayım. Ve ekranı bıraktım. Ona göre de tezden tutabilmedim. Bir de gel tezden götürüm. S ve şu sizde bu meseleyle bağlı sualı olan varsa desin. Hakikaten hoşuma geldi. Çok maraqlı meseleydi. Ve nihayet halloldu. Yoxdur ki sualınız. Ben de. Hı-hı. Hala. Yok mu Ali? Getdik. Növbəti. Hayda, bir dakika.13. 15. 12'ye baxaq. 15'e baxaq. Metal sulfat. Hı. O gün nitrat turşusu hakkında bir video atmıştım ve orada şey var idi. Gülle atma oyunu var idi. Gülle değiller, gülle değiller. Mesela o videoya bakmadınız mı? Ha, nitratı keşmediğiniz için tabii ki siz bakmamışsınız. Olsun ki sen de bakarsınız. Diğer burada ne uşaklar? Esas mesele. Küçükte gelin bir de şeyi izah edeyim. Bunun tapşırığı da aparaq elə. Slide'ın üzerinde bir şey izah vereyim buna sonra. Bunun kimi suallar Ben abonmanız. gördüm ya. Kürt elə bir ki yani tekdi diye birleşme amele getirmeye daha şeydi, meyilli de ona göre o daha az şeraitte reaksiyaya Demeli Mendeleyev bunu beğendi. Ama ha? ben yok. Mendeleyev bu fikri beğendi ama ben yok. Demeli, bura bakırız. H2SO4 burada küçüldüğün bir derecesi var. Bu H2SO4'ten sonra yazdırıq SO2. Burada da küçüldüğün bir derecesi var.
SO2'den sonra yazdırıq S. S'den sonra da yazdırıq. Deməli H2S. Tak. Ve mənə burada lazımdır. Deməli bu. Niye bu? Çünkü bunu bunun üstüne koyup yazmak istedim. Aha. İndi baxın bura. HKS'deki kükürdün dərəcəsi neçədir? Yaxşı da, elə demeyin də siz. Doğrudan donub. Məndə donub. Bəli. Ola bilər ki, bu dəfə problem məndədir. Biz deyək ki, mən öz problemimi həll edeyim. Həmişə başlamazdan əvvəl bu Wi-Fi-ya Perzagorska verirdim. Ona görə çəkirdi. Düz işləyirdi. İndi necədir görüntü var? Yaxşı, mən Wi-Fi'yi söndürüb yandırsam necə? Biraz gözləyə bilərik mən. Yəni, Wi-Fi'nin sönüb yanması təxminən bir dəqiqə yarım çəkir. Onsuz da hələ baxılası suallarınız var. Olsun da mən, onsuz da böyle bir dəqiqə. Bəli, hələ işləyirik. Bir dənə siz çıxmayın, mən bir dənə Wi-Fi'yi söndürüb yandırıram. Bir dəqiqə. Connected. Uşaqlar, indi necədir səsim? Yaxşı, mənim gəlir səsiniz. Görüntüyə də bir dənə baxın. Abasova da burada. Gəldin mi Abasova? Hə, mənim. Sən də Wi-Fi söndürdün. Yox, ayaqdı dəstəm. Gör də. İndi necədir görüntü gəlib? Yox, məlim. Bəli, var. Gəlib, aha, Nihan'da var, Sevgi'de var, Abasova'da var, Sultan'a var. Siz tarafta Wi-Fi'de problem var. Biz de Wi-Fi'mizi söndürüp yandırdık ama problem siz tarafından. Yaxşı. Mən şekiller atacağım grupa ki sen de anlayabilirsin diye. Ümumiyyətlə burada ne inmişim? Demek sadece HKS olarak... Geldi mi? Əla, çok güzel. Mən bunların hamısını yazdım və üstlərinə dərəcələrini yazıram. Yəni, sulfat turşusunda müsbət 6-dır, SO2-də müsbət 4-dür, kükürtdə, deməli,
sıfırdır. Özünde sıfır. Ve H2S'de de mənfi 2'dir. Ama bu şekilde yazdık. Şimdi burada bir mesele var. Bir mesele var. Baxın. Təsəvvür edək ki, biz burada kükürdün dərəcəsini dəyişdiririk. Yəni ki, normalda statik yeri, yəni başlanğıc yeri HKSO 4'dür. Mən sizə deyirəm ki, bunu HKSO 4'dən götürək və başqa bir dərəcəyə keçirək. Baxın, bunu HKSO 4'dən götürək, tutaq ki, keçirək SO 2'yə. Bax belə. Veya başqa bir halda HKSO 4'dən bunu götürək yenə. Bu dəfə də keçirək bunu S-ə. Görürsünüz, bunu biraz daha yuxarıdan eləyəcəm. Ki aydın olsun. Veya başqa bir məsələ. Ctrl-C-V. Yenə HKSO 4'dən götürək bunu. Bu dəfə bunu keçirək aparaq qoyaq. HKS-ə. Aha. Baxın, dərəcəni dəyişdirirəm da, düzdürmü? Yəni, birində müsbət 6'dan müsbət 4'ə aparıram. Birində müsbət 6'dan 0'a aparıram. Birində də müsbət 6'dan mənfi 2 apararam. İndi sizcə bu reaksiyaların getməsi üçün temperaturun qiymətini bölüşdürməli olsam, yəni misal üçün əlimdə T1, yəni bunu biraz böyüdüm, fikrimi çatdıra bilim deyə, əlimdə T1, Ctrl-C-V, T2 və T3 olsa, Ctrl-V və T3. Əlimdə T1, T2 və T3 olsa və desəm ki, T1 balacadır, T2 ondan böyükdür, T3 hamısından böyükdür desəm. O belə. Sizcə hansı temperaturu hansı oxun sistem qoymalıyam? Həm T3 hamısından böyükdürsə, onu HKS-in. Doğru. Hı-hı. Sonra? Ki ortaqsa, yəni ikisinin ortasında o kükürdə. Doğru. T1-dəki SOK. Doğru. Deməli, temperatur artdıqca metal öz işini daha rahat yerinə yetirə bilir və daha dərin reduksiya baş verir. Və buna deyirlər reduksiyanın dərinliyi. Yəni, SO2-yə qədər reduksiya dərin reduksiya deyil. Amma HKS-ə qədər reduksiya dərin reduksiyadır. Və bu dərin reduksiyanı eyni metal aparıbsa, temperatur deməli necə olub? Yüksək olub. İndi tapşırığın cavabını tapın. T2 hamısından böyüdür. Sonra T3, sonra T1. T2, T3, T1, C variantı. C variantı. T2, aynen. C variantı axı deyil. T variantında T2-yə ən böyük göstərilir. Baxın, məncə bir də bax. Hə, orada bir sıkıntı var. Bir dəqiqə. T2-də ən böyük, T2 HKS-də. Cədvəldə işarələnir. Doğru, cədvəldə elə işarələnir. Mən ona baxdım elə. Cədvəldə SO2-yə gedənə T1 deyiblər. HKS-ə gedənə T2 deyiblər. Hə. Cədvəldə o sıkıntı var. Bir dəqiqə mən bunu dəyişdirəyim. Bunu mən qoymalıyam. T neçə? 3. Bəli. Bunu dəyişdirib qoymalıyam. HKS-ə gedənə T2 deməliyəm. Hə, bax, indi cədvəldən düz gəldi. İndi cavabımız? C variantı. Hələ. Başqa problem deyin gəlsin. 15. Bunun şəklini qrupa atmayayım ki, lazım olmadı. Ver məni. Aha. 13, 14, 15. Deyir ki, hansı qazları qaz sulfat turşusunun köməyi ilə qurutmaq olmaz. Ha, indi qaz sulfat turşusu əgər bu qazların özləri ilə reaksiyaya girəcəksə, siz onları qaz sulfatla quruda bilməzsiniz də təbii ki. Başa düşdünüz? Anlamadıq. Yox. Bir də izah edeyim. Bir də deyirəm. Təsəvvür edin ki, getmişsiniz dükana, yanınızda da
itiniz var da. Dükkandan çörek alırsınız. Çörek verirsiniz iteki sakla alacağım senden. Alabilirsiniz sonra onu ondan. Oh. Yok Melih. He, demek bu madde eğer ondan reaksiyona girirse siz onu ondan geri alabilmezsiniz daha. Ayda, ben girenleri götürmüşüm ve daha şey. Yani sen Değilsin. çöreğin hamsın vermişsen ite. Aa, ben Evet. cevap 2 4'tü de onda. Dörtte ne işin var ki? Yok el. Kaşıklar kaşıklar da turşudu, sulfat da turşu. Turşudan turşuya eksiye girmiyor. Girmir daha. Cevabımız ne olur? Girmirse gurudabilirsen de. Yani girmirse gurudabilirsen. Aha. Ha, Bir dörtte on gurultmak var. olma. Olmaz Dört dediği. değil. Yalnız iki diye Gurutmamak. variantı. Azottan sulfat reaksiye girir ki. Girir. Ah, yine anlamam sizi. Bak bu diyor ki hangi gazlar gaz sulfat turşusunun kömeğiyle gurutmak olmaz. Yani hangi gazlar gaz sulfatla reaksiyona girer. Onu demek istiyor. Ha, Hadi Ali. olmaz değil aha. Olmaz diyor. Belli. Ha? Yalnız iki oldu Yalnız dondu. iki daha. He. NH3 Ama turşu değil Melih. NH3 amonyaktı. Ya da o turşu değil. Başa düşürüm. Amonyakı kesmemişiz diye elə bilirsiniz turşudu. Ama amonyak esası xassəldir. Aa, ben bu vaxta John turşu bilmişim. NH4. Amonyak. NH4 de NH3 de esas hastalığı. Doğru. Onlar esas xassəldir. NH3 suya düşen de Anladım. NH4'de olur. 17'ye bakalım hadi. Bununla bağlı kimin sualı var? 15 ile bağlı. Yoktu. Yoktu mu? Evet. 17'ye baktık. Kimse izah edilir, özüm izah edeyim. Seni dahil. Niye varyantı değil? Yo, B de dahil olur. Hayır. Y, sisyum 2. Bunda da çünkü gümün reaksiyonu daha önemli. Mantıklı. Ben natrium ki soda turşu değil. Duzlu. Ben bu Tuz ne da tür olur? turşu. Soda turşu olmaz. Metal var ya. Metal atom ve turşu dalgalarından Yok. ibaret olanlar ne değil? Duzların tarifine Diğer göre insanlar turşu kalıgı olan da turşu olur. hidrojenle turşu kalıgı olan da turşu olur. Aha, sabah hayır. Olimpiyadan ikinci turuna geçen yoldaş hala turşuyla duzu ayırabilmiyor. Bilmiyordum değil mi? Elimde öğrendim. Aa. Gittik. Sonra. Bir soruyorum. Sorur. 18-19. Bu reaksiyeye giren madde var. Kömür yüksek temperaturda kumu redüksiye edebilir. Duz. Duzla kum karıştırmak olur değil mi Ali? Reaksiyası oluşur. Neyse şu anda biraz sürətlənək. Deyəsən o testə hiç çatdırmayacaq. Bunu bitirək 18 saxlayaq. Melih. 18. Sulfat turşusu ile reaksiya məhsulu. Qatı ile bu, duru ile bu. Metalların reaksiyacı qabiliyyatının artma sırasıyla düzün. İndi buyurun. Baxın, burada da benim bayağı çektiğim sxem ki var. Ha. Həmin sxemle işleyirsiniz. Ve metalınız ne kadar aktivdirsə, H2S'e doğru çıkım artır. Metalınız ne kadar pasifdirsə, SO2'ye doğru çıkım artır. Aha. İndi bu Y o kadar pasif olub ki, qatıyla SO2 verib, duruyla heç reaksiyaya girməyib. Mis kimi bir şey olub da bu. Deməli, ən pasifi neymiş? Y imiş. Ondan daha aktivi X olub. Qatıyla reaksiyaya girib, duruyla da reaksiyaya girib. Görürsünüz? X, Y'den daha aktif olub. Ama bu Z, her ikisinden daha aktif olub. Hem duruyla hidrojen verib, hem de qatını H2S'e kadar kovabilib. Cevabımız reaksiyacı qabiliyyatının artma arzılığı Y, X, Z.
Nukatına reaksiyaya giren niye zayıf olur ki? Yani aktif, gayri aktif olurken aktifliği zayıf olur. Katına reaksiyaya giren aktifliği zayıf olmuyor. Bak gözde o oyun meydançası şeyinin şekli burada olmalı. Bir de ben onu göstereyim. Bak burada. Bu şekli görsen. Yasim Dega. Gülle atma oyunu. Bəli, bu gülle atma oyunu. Bu nitrat turşusunda da işləyir, sulfatda da. Burası nitratda məhsullar daha çoxdur deyə orada daha çox şey arayır bundan işləmək. Deməli, burada nə var? Bak, burada mən özüm üstə yazmışam. Gəlin, bunu mən sizin qrupunuza göndərim. Oradan da siz məni müşahidə edə bilin. Kimdəsə ekran gecikirsə də. Bir dəqiqə. Aha. Attım oradan. Bir dənə baxın, müşahidə edin məni. Görünür. Açıldı uşaqlar şəkil. Aha. Baxın, burada atlet güllə dediyimiz həmin o dəmir topu bacarlıqca uzağa atmağa çalışır. Burada güllənin nə qədər uzağa düşəcəyi başlanğıc haldan oksijenləşmə dərəcəsinin nə qədər dəyişəcəyi deməkdir. Məsəl üçün, nitrat turşusu misalında bu müsbət 5-dən müsbət 4-ə, müsbət 2-yə, müsbət 1-ə, 0-a, mənfi 3-ə getmək deməkdir. Sulfat turşusu misalında isə bayaq yazmışdıq, müsbət 6-dan müsbət 4-ə, müsbət 4-dən 0-a, 0-dan mənfi 2-yə getmək deməkdir. Yəni, H2SO4, SO2, deməli, S və H2S. Bura qədər aydındır? Yox? Yaxşı, bir də izah edək. Bir də izah edək. Deməli, bizim misalımızda sulfat turşusu var. Sulfat turşusunda kükürdün dərəcəsi müsbət 6-dır. Və sulfat turşusundan pillə-pillə alına biləcək məhsulları yazıram. Yəni, sulfat turşusundan alına bilər SO2, ki burada dərəcə olar müsbət 4. Ondan aşağıda alına bilər kükürdün özü, ki burada dərəcə olar 0. Bundan aşağıda alına bilər HKS, ki HKS də dərəcə olar, deməli, mənfi 2. Bütün bunlar hamısı sulfatdan alına biləcək məhsullardır da, düzdür mü? Düzdür. Bura qədər sual yoxdur? Xeyr. Aha. İndi, sizin metalınız atletdir. Bu idmançı var, topu atacaq adam. Və mən ona demişəm ki, metalın fəallığı. Əgər atletimiz çox məşq edibsə, yəni aktiv bir metaldırsa, bu topu elə tullayar ki, top gedər düşər uzaqdakı bir nöqtəyə. Misal üçün HKS-ə, sizin misalda, ya da kükürdün özünə. Yəni, metal nə qədər aktivdirsə, məhsulu o qədər çox uzağa tullayır dərəcəni. Bura qədər sual yoxdur? Yoxdur. Metal pasiv olsa, metal pasiv olsa, yəni zəif idmançı olsa, bu zaman pasiv metallar kükürdü müsbət 6-dan maksimum gətirə bilirlər müsbət 4-ə, yəni topu yaxın məsafəyə atırlar. Aha, indi burada ikinci bir amil də var, topun növü. Yəni, sizin atletə verdiyiniz top ağır topdur mu, yüngül topdur mu? Bu ağır yüngül top məsələsi nitratın məhsullarına daha çox təsir edir. Sulfatda bir o qədər təsir eləmir. Yəni, nitratı keçəndə bunu öyrənəcəksiniz. Əgər siz zəif atletin əlinə gətirib ağır topu vermişsinizsə, zəif atlet onu lap yaxına atacaq. Çünki onsuz da atlet zəifdir, top da ağırdır. Yəni, metal pasiv metaldır, turşu da qatı turşudur. Uzağa getməyəcəkdir, yaxına düşəcək. Amma siz gətirib güclü atletə balaca topu versəniz, yəni, metalı fəal turşunu duru götürsəniz, bu zaman atlet o topu elə atacaq ki, ən uzaq nöqtəyə gedib düşəcək. Yəni, reduksiya o qədər baş verəcək ki, gedəcək maksimum mənfi dərəcəyə qədər. Yəni, alına biləcək maksimum mənfi dərəcədə məhsul edən H3 ya da bizim üçün də H2S-dir. Buna deyirlər güllə atma oyun. Yəni, bunu nitratda izah eləmişəm. Videosunu indi nitratı keçəndə öyrənəcəksiniz. Bu, o deməkdir. Sual var buna aid? Mənim sualım yoxdur.
Yaxşı, sabah 5-ci gün, sabah 5-ci gün 2 saat boşam, gəlib sizi yığacam, Ziya müəllimə deyəcəm o güllələri versin, ataq görək nə alır. Təbii ki, bu bir zarafatdır. Ben size bu kitabı Təbii ki, bu bir zarafatdır. Yaxşı, gəlin tapşırığımıza qayıdaq. Deməli, ha, neçəyə baxırdıq uşaqlar biz? 18-ə? 18 idi. Ben Bəli. Baxın, gəlin birinci ben. duru, gəlin duru turşunu qoyaq qırağa. Hələ duru turşuya baxmayaq. Qatı turşuya baxaq. SO2-də dərəcə müsbət 4-dür. H2S-də dərəcə mənfi 2-dir. Sizcə, SO2 əmələ gətirən X daha güclü atletdir, yoxsa H2S əmələ gətirən Z? Evet. Z. Zeta. Aksiyon. Durumu çözmüşsünüz. Bəli. Deməli, X ilə Y-in fəallıqları bir-birinə yaxındır. Bunun daha yaxşı müqayisə eləmək üçün cədvəlin ikinci tərəfinə baxıram. Aha, görürəm ki, Y o qədər passiv olub ki, heç duru turşudan hidrogen də çıxara bilməyib. Deməli, hidrogendən solda, sol deyəndə sağda, o tərəfdə yerləşən bir metal olub da, yəni mis, gümüş ya da platin belə bir şey olub. Amma X-a baxıram. Görürəm, X duru turşudan hidrogen çıxara bilib. Hə, deməli, bu müqayisə olunanda Y-dən daha aktiv olub. Hansı ki, Y hidrogen çıxara bilmədi duru turşudan, amma o çıxartdı. Olmadı. Ama şaşırdım ben. Aha, sıra böyle. Aksiyon bitti, daha cevap çıkıp. Ya Oldu, ben de cevap. bildim. Artık. Nitratın videosunu atıram. Ama orada sadece gülle atma oyunu hissəsinə bakırsınız. Yaxşı, bütün hamısına bakmışsınız. Birden hamısına bakmayın. İhtiyaç yoktu. Birden o gülle atma oyunu hissəsinə bakın ki ayrı buradaydı. Ben hara gedirəm dedi. Nitrat turşusu. Turşusu ile aparacağınız işler Güzel. olmur. Bu metal Ha, buradan başla. parçalanma bu hissəsini saxlayıb hissəsinə bu gün formatlarla tanış olabilirsiniz. Bəli. Deməli buradan copy URL at current time, yəni cari URL'ni kopyaladım. Bu sizi sırf aparacaq deməli güllə atma oyunu olan hissiyə. Yəni bütün videoya baxmayasınız. Linki vuran kimi birbaşa güllə atma oyunu olan hissi açılır. Oldu. Sonra 19-20. Problem var. Müellim, ben de 19-20'ye yazmışım. 19. Hansı reaksiyada X sulfat turşusudur? Eğer baryum kloritle baryum sulfat verebilirse ve natrium klorit emele getirirse bu sulfat turşusu olabilmezdi. Niye? Çünkü natrium soruşabilirsiniz ki hardan gelip? Tabii ki o natrium X'in içinde olup o sulfat turşusu değilmiş. Bu getdi. Bəli. Natrium 2SO4 X'den reaksiyaya girip turşusuz verip demeli bu sulfat turşusu olup öz turşusuna reaksiyaya giren de turşusuz veren turşulardı. Bunu bilirsiniz. Bəli. Şimdi metasilikat Bu da turşusunu olabilir. sıkıştırıp çıkarabilen katı sulfat olup ümumiyyətlə sulfat olup bu da sulfat turşusuymuş. 2 ile 3'üymüş. Cevabımız oldu B. Ben açtım ki S4'ü sulfat turşusu bilirdim. Yani. Ayıptı. Vallahi ayıp. Ben S4 kalıgı olanlar hamısı sulfat turşusu bilirim ben. Sulfatlardı düzdü ama hamsa turşu değil. H ile yazılanda turşu olurlar. Yani metal ile ya da amonyum ile yazılanda hücre duz olurlar. Yaxşı. Yaxşı. Belə. Ben De. Burada saxlayacaq onsuz da. De. İgimi de yazamıyorum. 20 yazamıyorum sen. Kimse izah edir yoksa yok. Ama böyle senden başa düşmüyorum. Bundan sade bir şey yoktu ki Sultanova. Bir sen bu ne sade bir şeydi? Ben H2SO4 ile mis reaksiyaya girende mis SO4 H2O bir de SO2 verir. SO2 ile O2 reaksiyaya girende SO3 verir. SO3 ile natrium 2 o reaksiyaya girende natrium 2 SO4 ile ayda natrium 2 SO4 ile şey hadi natrium 2 SO4 verir de tekçe. Ha. Bəli.
Mendeleyev bunu beğendi. Bu defa Yine ben bu. de beğendim. Bu defa ben de beğendim. Narahat olma. Deməli, H2SO4. H2SO4. Üstəgələk mis. Bilirsiniz ki, bu mis sulfat turşusu kuprümes. Onlar alınıbsa deməli buradan qatı turşu götürülüb. Və kuprümes O4 plus deməli H2O plus SO2 alınıb. Bayağı izah elədiyimiz qayda ilə. Yaxşı. Bu belə. Sonra siz buradan götürmüşsünüz SO2-ni. O SO2-ni qoymamışsınız orada rahat dura. Təzdən oksigenlə reaksiyasını aparmışsınız və almışsınız SO3. Aydındır. Və SO3-ün də üstünə, deməli SO3-ün də üstünə gəlmişsiniz natrium 2-10-u və buradan da almışsınız natrium natrium 2 SO neçə? 4. Şu. Aydın da indi məhsullar. Bilirsiniz ki bu underline bu olub. Bu ikinci məhsulunuz olub. İtak bu da üçüncü məhsulunuz olub. Sual var? Yoxdur, mən başa düşdüm. Bəli, çox kolay bir şey idi bu. Yaxşı uşaqlar, mən sizi çox yormuyum. Daha bitirək burada. Deməli, bu bizi testi bugünlük çatdıra bilmədik, test 2-ni. Yenə də hər zaman olduğu kimi test 2-yə dönüb bir də baxırsınız. Həll edə bilmədiyiniz suallara bir də baxın, çalışın, həll edin. Mən sizi çox yükləməyəcəm. İki test qalıb, o ikisini də verəcəm. Ne var? Yaxşı. Elə bu dəqiqə. Evdə yazırsınız, gəlin dərs üçün bitiririk sulfatı. İki testi birden vereceğim. Ben farkında mısınız? Farkındayım. Ona göre verdim ki Pazar günü. olimpiyadaya göre bir dakika. Ona göre verdim ki olimpiyadaya göre böyle ihtimal pazar günü dersini tekrar salarsınız. Siz mi? Yo, biz ara ders tahra sağlamalı. O üçüncü grup işiydi malum. Ama ben işimi bilirim de. Ben size 2 yıldır ders geçirem. Bilirim ki siz her defa olimpiyadaya gelip geldiğinden sonra deyirsiniz ki başımız ağrıyor. Ölürük. Ona görə də bazar gününüzü mən sıradan çıxartdım. Bilirəm ki, bazar günü dərsə qoşulmazsınız. Ona görə testi bir dəfəni yükləyirəm ki, bir də biz görüşək, deməli, gələn həftənin 3-cü günü. Aydındır? Test 4. Test 3, test 4. Sulfat bitir, tamam. Yaxşı? Bəli, yaz qrupa test 3, test 4 və sizə olimpiyadada uğurlar. Yəni, yenə deyirəm, sizdən ikinci tura keçməyi heç kim gözləmir. Mən də gözləmirəm. Niyə? Çünki siz 8-siz, 9-ların imtihanında belə böyük nəticə sizin üçün bəsdir. Yəni başınızı dik tutub gəzə bilərsiniz, çünki siz Qubanın birincilərisiniz. Amma ki, indi baxın da. Hə? Keçsəniz. Keçsək görüm də indi nə alıb verirəm sizə. Fikirləşirəm ki, indi nə alıb. Oldu. Yaxşı, hələlik onda. Bugünlük bu qədər. Sağ olun, gecəniz xeyirə. Sağ olun. Sağ olun, hələlik. Sağ olun benim. Bugün öğretmenim benim. Sen hey, sen 2 saattir buradasın. Oldu helal.